Müasir dövrdə cavanlaşan xəstəlikdir artroz və əhalinin böyük bir əksəriyyətində müşahidə olunur. Xüsusən də yaş artdıqca artroz riski də yüksəlir və 60 yaşından yuxarı insanların 60%-ində rast gəlinir. Bilirik ki, oynaqların hərəkətliliyini təmin edən qığırdaqlardır. Qığırdaqlarda müəyyən zədələnmə baş verərsə bu xəstəlik yaranır və buna artroz deyilir. Necə edək ki, artroz yaranmasın? Bəs aradan qaldırılması üçün hansı müalicə metodları tətbiq edilir? Bu və digər sualların cavabı öncə sağlıqda. Hər birinizi xoş gördük. Hər kəsi, xüsusilə də bu problemdən əziyyət çəkənləri verilişimizi diqqətlə izləməsinə tövsiyə edirəm. Az öncə səsləndirdiyim suallar və digər suallarla bağlı ətraflı məlumatı bizə təcili tibbi mərkəzin həkimi Nəcməddin Kərimov çatdıracaq. Xoş gəlmisiniz Nəcməddin həkim studiyamıza. Necəsiz? Çox sağ olun. Nəcməddin həkim, mövzumuz olduqca aktualdır və bugün insanların böyük bir əksəriyyətində bu problem var. Nədir ümumiyyətlə diz oynağının artrozu? Biz xüsusilə də diz ağrılarından danışacağıq. Buyurun. Oynaq ağrıları belə deyək, bütün oynaqlarda, böyük oynaqların hamısında rast gəlinir. Ən çox rast gəlinməsi diz oynağıdır. Diz oynağı bildiyimiz kimi orqanizmdə yerləşən iri həcminə və funksiyasına görə ən önəmli, ən iri həcmli oynağımızdır. Öncə istəyirəm oynağın quruluşu haqqında məlumat verəm ki, bu oynaq 3 sümüyün birləşməsindən diz qapağı, bud və qamış sümüklərinin oynaq səthlərinin birləşməsindən əmələ gələn bir oynaqdır. Bədən çəkisini öz üzərində daşıdığına görə deformasiyalara ən çox məruz qalan oynaqdır və artrozu da tez-tez rast gəlinir. Amma diz ağrılarında ilk olaraq bunu qeyd etməliyik ki, bütün ağrılar artrozdan mı qaynaqlanır? Xeyr. Yaşa görə xəstələri diferensiasiya eləmək lazımdır. Cavan yaşlı xəstələrdə əsas ağrıların səbəbi oynağı bərkidən bağ aparatı və tərlər və əzəllərin travmatik zədələnmələri nəticəsində olur. Ön, yan və arxa çarpaz bağların, yaxud əzəllərdə olan defektlər nəticəsində cavan yaşlı xəstələrdə ağrılar meydana gəlir. Xəstələrin müəyyən qədər yaşı artdıqca orta yaşlı şəxslərdə ağrılar ən çox nədən meydana gəlir? Diz oynağını əhatə eləyən kisəciklər, bursalar deyilir ki, bunların iltihablanmasından meydana gələ bilər. Yaxud revmatik artrit nəticəsində ağrılar meydana gələ bilər. İnfeksiya qoşula bilər ki, bursaların ağrılarına, bursitlərə infeksiya qoşula bilər ki, həmin yerdə şişkinlik ödəməmələ gələ bilər. Bursaların ağrılarını digərindən necə diferensiasiya eləyə bilərik? Ağrıdan əlavə yumurta şəklində şişlər olacaqdır. Həmin bu nahiyyədə buz tətbiqi, non-steroid preparatların istifadəsi xəstənin vəziyyətini yaxşılaşdıracaq. Bəli. Əlavə ağrı səbəbləri nədir? Şiş toxumaları, xərçənglər deyə bilərik. Bəz və yaxud xoz xəstəli şişlər, bunlar da ağrıya səbəb ola bilər. Anadan gəlmə qüsurlar, diz qapağının bayıra doğru yerləşməsi, bu zaman ağırlıq kütləsi düzgün paylanmadığından xəstə uzun müddət ayaq üstə qaldığı zaman onda ağrılar baş verəcəkdir. Yaşlı xəstələrə gəldiyimiz zaman qeyd elədiyiniz kimi 60 yaş və yuxarı xəstələrdə əksərəndə qadınlarda ən çox rast gəlinən narahatçılıq, ağrı səbəbi artrozdur. Daha spesifik desək, qonartroz, yəni diz oynağının artrozu rast gəlinir. Niyə daha çox qadınlarda rast gəlinir? Postmenopazal dövrdə qadınların bədənində kalsium çatışmazlığından artıq çəkinin çox olmasından qadınlarda bu problem daha çox rast gəlinir. Qonartroz, belə deyək, tamaşaçılar üçün də daha aydın olsun, el arasında duzlaşma deyilən xəstəlikdir. Dizlərdə, oynaqlarda duzlaşmadır. Qeyd elədiyiniz 60 yaşdan yuxarı, 60-65 yaşdan yuxarı insanlarda əksər hallarda rast gəlindiyi halda artıq bu xəstəlik cavanlaşır. 35-40 yaşlı xəstələrdə də qonartroz meydana gəlməyə başlayırdı. Xəstəliyin əsas əlamətləri, simptomları nədir? Ağrı, ağrıdan əlavə kontrakturaların meydana gəlməsi, yəni oynağın hərəkətsizləşməsi və şişkinlik. Ağrı olduğu zaman xəstə çalışacaq ki, həmin oynağı tərpətməsin, daha az hərəkətlilik versin. Onsuz da bu oynaqda oynaq qığırdağı degenerasiyaya uğruyur. Oynaq qığırdağı yeyilməyə başlayır. Bəli. Bir-birinə yaxınlaşır, oynağın içərisindəki sinovi maye azalır, sürtünmə kəskinləşir. Bu az hərəkətlilik verdiyi zaman hərəkət eləyə bilmədiyi üçün oynaq həmin kisədə, oynaq kisəsində hərəkət eləyə, uçxorda hərəkət eləyə bilmədiyi üçün sabitləşməyə başlayır. Kontraktura, bitişmələr meydana çıxmağa başlayır. Damar keçiriciliyi pozulduğu üçün şişkinlik meydana çıxmağa başlayacaqdır həmin yerdə. Artıq bu əlamətlər meydana çıxdığı zaman xəstələr həkimə müraciət eləməyə başlayırlar və bunun ilk etapda müalicəsi konservativ müalicə metodudur.
Aha, doktor, üzr istəyirəm. Müalicəsinə keçməzdən öncə gəlin yaradan səbəblər haqqında biraz ətraflı məlumat verək. Baxın, siz qeyd etdiniz artıq çəki. Biz deyirik, artroz cavanlaşan bir xəstəlikdir. Bəli. Niyə cavanlaşır? Hətta 40 yaşından yuxarı qadınlarda, ümumiyyətlə elə kişilərdə də rast gəlinən bir xəstəlikdir. Niyə artıq çəkiyə görə? Bədənimizin 70%-ini bizim ayaqlarımız daşıyır, elə deyilmi? Artıq çəki yaranırsa dizlər onu daşıya bilmir. Bu zaman nə deyilir xəstələrə? Çəkini nəzarətdə saxlamaq. Bəli, çəkini azaltmaq xəstələrə tövsiyə olunur. Tək çəkidən yox da, iş şəraitinə görə də qonartroz meydana çıxa bilər. Daha çox oturaq həyat tərzi. Oturaq həyat tərzi, yaxud çox ağır fiziki işlə məşğul olan şəxslərdə də bu meydana çıxa bilər. Və yaxud da belində əməliyyat keçirən şəxslərdə də ola bilərmi? Belində əməliyyat keçirən şəxslərdə belə deyək də, əgər bu xəstə çox ayaq üstə qalırsa, çox yük daşıyırsa, narahatçılıqlar davam edirsə, bəli, bunlarda da meydana çıxa bilər. Yaxud belində belə deyək, genetik faktorlar burada önəm daşıyır. Yəni, bu nəzərdə tutulmur ki, bu xəstənin babasında, atasında, ailəsində hər hansısa birində bu problem olub. Ümumən, demineralizasiya bu xəstənin ailəsində, yaxud özündə gedirsə, artıq bunda qonartroz riski meydana çıxa bilər. Bəli. Siz əlamətlərində söylədiniz, ağrı yaranır, daha sonra ayaqlar şişməyə başlayır. Bəli. Amma əksər insanlar bu ağrını revmatizma ilə də əlaqələndirirlər və ayırd edə bilmirlər. Xəstəliyin ən son mərhələsində həkimə müraciət edirlər. Bu zaman isə məcburiyyət demək qarşısında qalaraq əsadan istifadə etməli olurlar. Çox gözəl nöqtəni vurğuladınız. Burada demək istəyirəm ki, xəstələr əgər ilkin etaplarda, belə deyək, qonartrozun birinci, ikinci, üçüncü stadiyalarında həkimə müraciət edibsə, diz ağrısıdırsa, əksər halda travmatolog ortopedə müraciət edəcək. Həkim burada rentgenoloji və müəyyən qan analizlərindən sonra qiymətləndirməlidir ki, bunun müalicəsini travmatolog mu davam etdirməlidir, yoxsa revmatolog mu davam etdirməlidir. İlkin stadiyalardadırsa, oynağı qoruya bilirsə və revmatoloji faktorlar nəticəsində yaranıbsa proses, xəstəni gözəl olar ki, revmatologa göndərək. Əgər konservativ müalicə effekt vermirsə, ondan sonra travmatologun müalicəsi daha effektli, daha yaxşı olardı. Yəni, burada xəstənin çeşidlənməsi önəm daşıyır. Bəli, ümumiyyətlə, xəstəliyin mərhələlərindən istərdim danışaq. Bilirik ki, digər xəstəliklər kimi diz oynağının artrozu da 3 mərhələyə bölünür, yəni bir neçə mərhələyə bölünür. Ən birinci mərhələ nədir və ən sonuncu mərhələ nədir? Xəstələrdə ilk baş mərhələlərdə sadəcə çox hərəkət elədiyi zaman müəyyən ağrı hissi yaranacaqdır. Çox ayaq üstə qaldığı zaman, pilləkən çox qalxıb endiyi zaman, amma sakitlik dövründə ağrı azalacaqdır. Artıq irəliyən stadiyalarda ağrının kəskinləşməsi ilə bərabər yüksək qradiyalarda həm ağrı artacaqdır, sakitlik halında belə ağrı olacaqdır bu xəstələrdə. Ondan sonra şişkinlik baş verəcəkdir artıq bu xəstələrdə. Bu kimi əlamətlər və kontrakturalar, yəni oynağın hərəkətsizləşməsi meydana çıxacaqdır irəli səviyyələrdə. Xəstələr ilk başda nədən şikayət edir? Səhər yuxudan durduğu zaman yerindən qalxır, dizində kəskin ağrılar olur. Müəyyən miqdar hərəkət elədiyi zaman, günün ortasına doğru hərəkət aktivliyi artdığı zaman artıq ağrıların miqdarı azalmağa başlayır. Amma irəliyən stadiyalarda qeyd elədiyimiz kimi bu ağrılar daimi xarakter daşıyır, azalmır. Mütləq ki, müalicə istəyir, müalicə tələb edir ağrılar. Xəstəliyin müalicəsi də nədən ibarətdir? İlk etapda konservativ müalicədən istifadə olunur. Konservativ müalicə dərman preparatlarından, ağrı kəsicilərdən ən önəmli simptom ağrıdır və ağrını azaltmaq lazımdır xəstələrdə. Qeyri-steroid iltihab əleyhinə preparatlar istifadə olunur ağrı kəsici olaraq. Ondan sonra dizliklər, yəni hərəkətliyin azaltmaq üçün dizliklər, korsetlərdən istifadə oluna bilər. Xəstəyə sakitlik verilir və soyuq tətbiq edilir, buz qoyulur. Həmin şişkinlik olan nahiyyə, kəskinləşmə dövründə buz qoyulur. Yəni bu ilkin mərhələdə edilən müdaxilələrdir. Bəli, xəstənin ağırlaşma və həmin ağrının kəskinləşmə dövründə edilən müdaxilələrdir. Bəzən buz qoyulur deyəndə insanlar bunu çaşqınlıqla qarşılayırlar. Niyə? Çünki çox vaxt isti qoyurlar, çox sarıyırlar həmin nahiyyəni. Əslində istinin qoyulması tam əks göstərişdir. Onsuz da iltihabi proses olan bir yeri isti qoyub damar keçiriciliyini pozuruq və daha çox həmin nahiyyə mayenin toplanmasını şişkinliyə gətiririk. Bunun nə kimi faydası ola bilir? İsti qoymaq üçün çoxlu parçalar sarıyırlar, şarflar sarıyırlar. Yəni, süni sürətdə korset yaradırlar. Bəli. Əslində, faydanı istilik yox, ora bağladığımız hərəkəti azaldan süni korset təmin edir. İltihabın müəyyən qədər sorulmasına gətirib çıxarır. Xəstənin vəziyyətini bu yaxşılaşdırır. Yoxsa kəskinləşmə dövründə ən yaxşısı soyuğun tətbiq edilməsidir həmin nahiyyə. Başqa hansı yanlış metodları tətbiq edir pasientlər, xəstələr üzərində həkim? Yəni, həkimin tövsiyəsi olmadan ağrının qarşısını almağa çalışırlar, amma bunlar yanlış edilən müdaxilələrdir. Yanlış edilən müdaxilələrdən biri süni sürətdə hərəkətsizləşdirmək. Belə deyim də, əsas diz oynağında yox da, bunu çiyin qurşağında oynaqda misal üçün xəstələr
hərəkətdən qaçınırlar. Ağrı var deyə, qeyd elədiyimiz kimi, elə diz oynağında da, kontraktor dedi, yaxı, ağrı var deyə maksimum oynağı büküb açmamağa çalışırlar. Bu zaman bitişmələr yaranır. Həkimin təyin elədiyi, ortopedin təyin elədiyi hərəkətlərlə, öz başına yox artıq bu dövrdə, ortopedin, travmatologun təyin elədiyi hərəkətlərlə müəyyən miqdarda açma bükmə hərəkətləri eləməlidir ki, oynağın hərəkətliyi təmin olunsun. Yaxud qeyd eləyəcəyin kəskinləşmə dövründən sonra müəyyən fizioterapevtik müalicə gedir. Həmin müalicənin içərisində qeyd elədiyimiz əzələ gücləndirici hərəkətlərdən əlavə xəstənin vəziyyətini yaxşılaşdırmaq üçün bu diz oynağını düşən ağırlığı azaltmaq üçün baldır və bu əzələləri inkişaf etdirmək lazımdır. Müəyyən hərəkətlər etdirmək lazımdır. Bu hərəkətlər edilməlidir və xəstəliyin vəziyyətini proqressivləşdirən hərəkətlər var ki, bunlardan tamamilə uzaq durmaq lazımdır. Çoxlu pilləkən enib qalxmaq. Əgər artrozu vardırsa bir xəstənin, yaşayış yerini dəyişməlidir. Əgər yüksək mərtəbəli binada yaşayırsa, yaşayış yerini dəyişməlidir. Gündəlik enib qalxmaq bu xəstəyə zərər verəcək. Yaxud dizi yerə qoyub müəyyən işlər görürsə, bunu dəyişdirməlidir. Çünki bunların hamısı oynağa zərər verici hərəkətlərdir. Baxın, əksər insanlara isə, xüsusən də oynaq ağrısından əziyyət çəkənlərə isə həkimlər deyil də, digər məsələn, insanlar tövsiyə edir ki, daha çox hərəkətdə olmaq lazımdır ki, oynaqlar hərəkətdə olsun ki, o ağrılar çəkilsin. Bir tərəfdən düz, yanlış... düz səhddə hərəkət edə bilər. Ancaq yüksəklik, yaxud eniş, qalxış bu çox fəsadlara gətirəcək. Bəli. Daha sonra müalicə, ən son mərhələdə artıq müalicə necə davam edir? Bilir ki, bu xəstəlik xroniki formaya keçən bir haldır. Bəli, bəli. Bir də müalicə üsullarından qeyd edeyim ki, oynaq kisəsində biz dediyimiz, dedik ki, oynaq mayası azalır. Hyaluron turşusunun inyeksiya vasitəsilə oynaq kisəsinə yerdilməsi xəstənin vəziyyətini yaxşılaşdıracaq. Çünki orada maye olur və sürtünmənin qarşısını alır. Nahamarlı səthlər bir-birinə toxuna bilmir. İki nahamar oynaq səthi bir-birinə toxunmadığı üçün qığırdağın degenerasiyası müəyyən müddət çəkir, xəstənin vəziyyəti yaxşılaşır. Artıq yeni müalicə üsulları vardır ki, bunlardan biri PRP deyilir, proteinlə zənginləşdirilmiş plazma, protein-rich plazma. Bunu oynaq kisəsinə yeridilməsidir ki, qandan alınan həmin bu plazma oynaq kisəsinə yeridilir və plazmanın tərkibində growth faktorlar, böyümə faktorları olur ki, həmin qığırdaqların yenidən inkişafını müəyyən qədər gətirib çıxarda bilir, oynaq səthi qığırdaqlarının və sürtünmənin qarşısını aldığı üçün xəstələrə fayda verir. Hyaluron turşusu ilə PRP-nin fərqi nədir? PRP-nin əsasən cavan yaşlı xəstələrdə istifadə olunur ki, oynağın özünü bərpa qabiliyyətini hələ də saxlayır. Amma yaşlı xəstələrdə, əksər hallarda hyaluron turşusundan travmatologlar daha çox istifadə edirlər. Bunlardan əlavə ən yeni müalicə üsullarından biri kök hücrə transplantasiyasıdır. Kök hücrənin köçürdülməsidir ki, bu yüksək ixtisaslaşmış xəstəxanalarda aparılır. Öz təsdiqini tam tapmasa da effekti çox böyükdür, çox fayda verdiyi görülür. Bəzi xəstəxanaların bildirdiyi məlumatdır ki, kök hücrə terapiyası sümü iliyindən yaxud pi toxumasından alınan hücrələrin oynaq səthində yeridilməsi və qığırdağın özünün bərpasına gətirib çıxartmağına, gətirib çıxarmasını sağlayır. Amma dediyimiz kimi, bu tam öz təsdiqini tapmış bir müalicə üsulu deyil. O zaman ən effektiv müalicə metodu hansıdır? Ən effektiv müalicə metodu ilk olaraq ağrı kəsicilər istifadə olunmalıdır, non-steroid iltihab əleyhinə preparatlar. Amma ağrı kəsicilər ilkin simptomu aradan qaldırmaq üçün deyilmi? Yəni, ağrını aradan qaldırmaq üçün. Ən son mərhələdə müəyyən cərrahi əməliyyatlara da ehtiyac duyulur. Əgər 2 həftə müddətində artıq konservativ müalicə effekt vermirsə, xəstədə yaxşılaşma əldə, remissiya əldə edə bilmiriksə xəstəlikdə, yaxşılaşma əldə edə bilmiriksə, bəli, qeyd elədiyiniz kimi, cərrahi müalicədən istifadə olunmalıdır. 2 üsul əməliyyat deyə bilərik, oynağı qoruyucu əməliyyat eləyə bilərik. Bu, sümük yönləndirmə əməliyyatı deyilir. Biz başda qeyd elədiyimiz kimi, diz oynağı 3 sümük komponentinin birləşməsindən yaranır. Diz qapağının, budun və qamış sümüklərinin. Əgər bunların hər hansısa birinin müəyyən tərəfdəki oynaq səthində yeyilmə varsa, degenerasiya gelirsə, sümük yönləndirmə əməliyyatı ilə ağırlığı sağlam tərəfə çəkilir, ağırlıq sağlam tərəfə daha çox salınır, xəstənin vəziyyətində müəyyən miqdar, müəyyən illər yaxşılaşma əldə edə bilərik biz bu üsulla. Burada önəmli olan xəstənin çeşidlənməsidir. Xəstəni düzgün xəstə seçməliyik ki, ikinci bir travma verməyək həmin xəstəyə. Əgər əməliyyat baş ağrısız olarsa, biz məcbur
İkinci əməliyyat gold standart deyilən endoprotezləşdirmə əməliyyatını həyata keçirməli olacaq. Aha. Xəstəliyin uğursuz olmasına səbəb nədir? Birinci xəstənin yaşı mı, yoxsa xəstəliyin gedişatı mı, ağırlaşmış formada müraciət olunması mı? Nədir ümumiyyətlə uğursuz olmasına konservativ səbəblər? Konservativ müalicənin uğursuzluğa gətirən əsas səbəb gecikmiş stadiyalarda həkimə müraciət. Yəni özü müalicə eləməyə çalışır, müəyyən dərmanlardan ala yarımçıq istifadə edir, amma ən son həddə artıq həkimə müraciət. Ən son həddə çox düzdür. Həkimə müraciət eləyir və remissiya əldə edilə bilmir. Artıq konservativ müalicə effekt vermir. Məcbur cərrahi üsula keçilir. Yaxud artıq çəki xəstələrə imkan vermir ki, konservativ müalicə öz effektini göstərsin. Əməliyyatlardan da qeyd etdiyimiz kimi qızıl standart, gold standart olaraq qəbul edilir endoprotezləşmə. Endoprotezləşmə dediyimiz zaman çox xəstə elə düşünür ki, bunun həmin ətrafı kəsiləcək, protez qoyulacaq, əməliyyatdan qorxur. Amma əslində bu belə deyil. Necə ki, öd əməliyyatında xırda bir kəsi yaparlı. Eyni şəkildə endoprotezləşmə əməliyyatında da travmatoloq tərəfindən xırda bir kəsi yaparlar, protez yerləşdirilir. Yəni, sadəcə orada bir süni şəkildə qoyulmuş oynaq səthlər olur və bu xaricdən görünmür. Sadəcə həmin kəsik görünə bilər xaricdən. Xəstədə hər hansısa bir əməliyyatdan sonra əgər düzgün yerinə yetirilibsə əməliyyat, bir diskomfort hissə olmur, əməliyyatın müddəti haradasa 2 saat, 2 saat yarım çəkir, xəstə 2 aydan sonra öz normal yaşam fəaliyyətində qayıda bilir. Kiçik bir kəsik olur. Kiçik bir kəsik, bəli. Bəli, ağrısız. Bəli. Anesteziya altında ağrısız şəkildə həyata keçirilir və xəstə 2 aydan sonra artıq normal həyat fəaliyyətinə dönə bilir. Nə hiss eləyə bilər? Sadəcə orada xırda şıqqıltılar hiss eləyə bilər. Oynaq səsi hiss eləyə bilər ki, bu da bəzən normal insanlarda belə hiss olunur. Yəni əməliyyatın ilk müddətində mi onu hiss edəcək? Sonrakı dövrlərdə necə? Hər hansı bir narahatlıqlar? Artıq alışacaq onu, narahatlıq olmayacaq. Aha. Verilən tapşırıqları xəstə düzgün yerinə yetirirsə, düzgün yaşam biçimi seçsə özünə, hər hansı bir ağırlaşma olmayacaq bu xəstələrdə. Düzgün yaşam dedikdə, yəni nəzərdə tutulur? Düzgün yaşam dedikdə artıq çəkinin alınmaması. Əsas bu xəstəliyə, məsələ. Bəli, bəli, bu xəstəliyə gətirən artıq çəkidir. Əməliyyata göstəriş və əks göstərişlərdə də bunu qeyd edəcəyin bir neçə də müddət sonra. Bu əməliyyata göstərişlər qeyd etdik nə idi? Ağrının azalmaması, konservativ müalicənin effekt verməməsi. Amma hər xəstədə əməliyyat eləyə bilərikmi? Xeyr. Müəyyən əks göstərişlər vardı. Yəni, mütləq və şərti əks göstərişlər vardır ki, mütləq əks göstərişlərimiz nələrdir əməliyyata? Əgər xəstədə aktiv infeksiya vardırsa, aktiv infeksiya olduğu zaman qoyacağımız endoprotez nə qədər inert olarsa da, nə qədər allergiya riski minimal olsa da, qoyacağımız endoprotezə bədəndəki aktiv infeksiya ocağından hematogen, limfogen, digər yollarla infeksiya törədicisi gələcək, endoprotezin orada qalma müddətini çox qısaldacaq, irinləmə prosesi baş verəcək, məcburən travmatoloq onu çıxarmalıdır protezi oradan. Bu bir əks göstərişdir. İkincisi, daxil orqan problemləri, kəskin ağciyər ürək çatışmazlığı. Xəstədə ağciyər ürək, yaxud böyrək, qaraciyər çatışmazlığı varsa, bu da əks göstərişdir. Lakin bəzi yanlış bilinən məlumatlar var. Şəkər xəstələri misal üçün. Düşünülür ki, bütün şəkər xəstələrində bu yad cisimdir və xəstəyə yerləşdirmək olmaz. Endoprotezi yerləşdirmək olmaz. Hansı şəkər xəstələri? Əslində onlar sadəcə müəyyən qrup şəkər xəstələrində, kontrol edilə bilməyən şəkər xəstələrində bunu yerləşdirməyimiz əks göstəriş sayılır. Digər əks göstərişlərimiz nədir? Aşağı ətraf damarlarının varikoz genişlənməsi, tromboz riski və işemik nekrotik yaraların olması aşağı ətrafda. Bu yaralar olduğu zaman xəstənin vəziyyəti sabitləşməlidir, endokrinoloqla konsultasiya edilməlidir, takım şəklində, bəli, komanda şəklində yanaşılmalıdır. Xəstənin vəziyyəti yaxşılaşarsa, əgər bəli, bunu köçürdə bilərik, endoprotezi qoya bilərik. Xüsusən bizim ölkəmizdə rast gəlinən ən önəmli əks göstərişlərdən biri də qeyd etdiyi artıq çəki piylənmədir. Bəli. Əsasən qadınlarda. Nəzərə alsaq ki, Azərbaycanda qadınların orta boyu 1.55-65 santim arasındadır. Boy çəki indeksi bu insanlarda ən az 30-un altında olmalıdır ki, biz bu insanlara endoprotez yerləşdirə bilək. 30-un üstündə olduğu zaman, yəni xəstənin çəkisi 80 kg və daha çox olduğu zaman qoyacağımız endoprotezin qalma müddəti o qədər də çox olmayacaq. Qəbul eləməliyik ki, bu bir yad maddədir və bu biz bunu sümüyə pərçimləyirik, sümük sementi deyək, sümük sementi vasitəsilə birləşdiririk. Bu, polimetil metakrilat adlanan bir maddədir ki, yerləşdiririk. Xəstənin çəkisi azalmadığı zaman 1-2 ildən sonra bədən çəkisi yenidən həmin diz oynağına təzyiq eləməyə başlayacaq. Artıq xəstədə diskomfort olacaq. Həmin oynaqda laxlamalar başlayacaq. Bəli. Eyni ağrılar təkrar meydana çıxmağa başlayacaq. Həmin xəstələrə tövsiyəmiz çəkisini azaltmaları, əməliyyat olmaları, əməliyyatdan sonra isə
Diyetoloq nəzarətində qidalanmasına davam etməli və Bəli. Həmin çəkini təkrar almamalıdır. Bəli. Ümumiyyətlə, həkim, baxın, siz az öncə söylədiniz kimlər üçün əks göstərişdir. Əməliyyatın uğurlu olması üçün, çünki bilirik ki, bu əməliyyatlar bir vəsait tələb edir, böyük bir vəsait tələb edir. Yəni, əməliyyatın uğursuz olmaması üçün, xəstənin də, xəstə də peşmançılıq yaşamasın deyə, müalicədən, daha doğrusu cərrahi əməliyyatdan öncə bütün həkimlərlə birlikdə, endokrinoloqla və yaxud da gastroenterologla, elə deyilmi, qara ciyərdə dediniz, səhv etmirəm, hər hansı bir problem varsa. Kəskin ürək çatışmazlığı varsa, kardioloqla da məsləhətləşilməlidir. Bəli, kardioloqla. Yəni, yəqin ki, hər birinin öncədən müayinəsi aparılır, cərrahi əməliyyatdan öncə. Bəli, bəli. Başda dedik, diferensiasiya üçün revmatoloqla konsultasiya edilməlidir. Bəli, bəli. Şəkər xəstəliyi varsa bu kontrol edilə bilirmi, edilə bilmirmi? Endokrinoloqla konsultasiya edilməlidir. Bəli. Bu xəstədə ürək çatışmazlığı var, bu əməliyyatı qaldıra bilərmi, qaldıra bilməzmi? Bəli, bəli. Bunu anesteziyoloq, kardioloq, həmçinin qeyd elədik, qaraciyər çatışmazlığı zamanı hepatoloq, gastroenteroloq bunların bəli. Birlikdə konsultasiyasından sonra qərar verilir ki, bəli bu xəstəyə əməliyyat edilə bilərmi? Xəstənin yaşı nəzərə alınmalıdır, ümumi vəziyyəti nəzərə alınmalıdır. Yaş dedikdə, həkim, yaş məhdudiyyəti dediniz var. Hansı yaşdan sonra risklidir bu əməliyyatı gerçəkləşdirmək? Burada yaş əməliyyatda əsas əks göstərişdir, əsas problem törədir anesteziyada. Xəstə anesteziyanı qaldıra bilərmi? Aha. Əməliyyat müddətindən sonra xəstənin ayılması nə qədər çəkəcək? Bu kimi faktorları nəzərə almaq lazımdır. Xəstənin ümumi vəziyyətini nəzərə almaq lazımdır. Yəni ortalama 55-dən yuxarı mı, yoxsa 60-dan yuxarı mı? Yox, 60-65 yaş bu əməliyyatı qaldırar da, çox yaşı artıq olan xəstələrdə artıq bunu edilməsi tövsiyə edilmir. Bəli, bəs tövsiyə olunmazsa bu cərrahi əməliyyatlar o zaman? Necə etsinlər pasiyentlər? Konservativ müalicə üsullarından yenə də davam etmək lazımdır. Müəyyən qədər remissiya əldə eləmək, həyat şəraitini yaxşılaşdırmaq, qeyd elədiyimiz kimi. Sadəcə bunlardan istifadə edə bilər artıq bu xəstə. Amma ən son mərhələdə, əgər pasiyent cərrahi əməliyyat oluna bilmirsə, qeyd etdiyimiz problemlər varsa, yaş məhdudiyyəti varsa, ən son halda xəstəlik nələrə səbəb ola bilər? Xəstənin demək olar, hərəkət qabiliyyətini tamam itməsinə gətirib çıxarda bilər bu xəstələrdə. Ən ağır forması artıq budur, diz oynağıdır, xəstə özünü daşıya bilməyəcək. Hərəkət məhdudiyyəti yaranacaq. Hərəkət məhdudiyyəti yaranacaq bu xəstələrdə. Aydındır. O zaman həkim, baxın, qeyd etdiyik mövzumuz önəmli bir mövzudur və çox insanların, yəni böyük bir əksəriyyətində bu xəstəliyə rast gəlinir. Bu xəstəlik yaranmasın deyə profilaktik olaraq biz nələrə əməl etməliyik? Hansı yaşdan sonra daha diqqətli olmalıyıq? Daha çox kimlərdə görünür? Qadın xəstələrdə. Səbəbi nədir? Səbəbi ondan ibarətdir ki, postmenopazal dövrdə qadın xəstələrdə kalsiumun miqdarı azalır. Bəli, az öncə vurğuladıq bunu, bəli. Hərəkətsizlik, qadınlarda hərəkətsizlik daha çox olur, əsasən evdar xanımlarda hərəkətsizlik olur və piylənmə. Bunların hamısına diqqət elədiyi zaman qadın xəstə, bunda meydana çıxma ehtimalı azalacaq. Düzgün hərəkət, mütəmadi olaraq idmanla, müəyyən idmanlarla məşğul olmaq, budbaldır əzəllərinin gücləndirilməsi fizioterapevtik olaraq. Qeyd eləyək ki, fizioterapevtik magnetoterapiyadan istifadə oluna bilir, naftalan müalicəsindən, naftalan vannalarından qəbul edilə bilər ki, bunların hamısı xəstənin vəziyyətini profilaktik olaraq yaxşılaşdırmasına gətirib çıxara bilir, xəstəliyin önünü ala bilir. Bəli, yəni xəstəlik ağırlaşmasın deyə biz ilkin mərhələdə fizioterapiyada müraciət edərək. Fizioterapevtlə bunu da vurgulamağımız çox yaxşı oldu. Fizioterapevtindən birgə əslində bunun aparılması çox daha effektli olar. Bəli. Fizioterapiya zamanı hansı üsullardan istifadə olunur? Həkim, bunu da bir daha vurgulayasınız. Fizioterapiya zamanı qeyd etdik. Əsasən, bud baldır əzəlləri möhkəmləndirilməlidir. Oynağın özünün yox da, budun və baldırın masajından. Bəli. Müəyyən hərəkətlərdən istifadə edilərək gücləndirilir ki, diz oynağına düşən yükün miqdarı azalsın. Əzəllər daha çox yük götürsün. Magnetoterapiyadan istifadə oluna bilir, soyuğun tətbiqindən, buz tətbiqindən istifadə oluna bilir, korsetlərin mütəmadi istifadəsi ola bilər və naftalan müalicəsi. Azərbaycanda əsas naftalan müalicəsindən, naftalan vannalarının qəbulu fizioterapevtik olaraq xəstənin vəziyyətini yaxşılaşmasına gəlir. Bəli, elə Naxçıvan Muxtar Respublika Xəstəxanasında da bu müalicə metodları tətbiq edilir. Muxtar Respublikanın fizioterapiya şöbəsində, Respublika Xəstəxanasının fizioterapiya şöbəsində sadaladığımız müalicə üsullarının demək olar hamısı vardır. Eyni zamanda əllərin bərpa mərkəzində bu üsulların demək olar hamısından istifadə edilir və buna görə də hal-hazırda
Xəstəliyin müxtar respublikada müəyyən qədər qarşısı alınır, o qədər də çox yayılmayıb, yəni epidemik bir hal almayıb müxtar respublikada. Yəni ağırlaşma halına rast gəlinmir, amma ilkin mərhələdə müdaxilə olunsa daha yaxşı olar. Bəli, təbii ki, ağırlaşmanın qarşısı daha yaxşı olar. Bəli, təşəkkür edirik Nəcməddin həkim studiyamıza gəldiyiniz üçün və ətraflı məlumatlarınız üçün. Sonda da əgər hər hansı bir fikriniz qalıbsa, kameralarımız vasitəsilə tamaşaçılarla fikirlərinizi bölüşə bilərsiniz. Buradan əsasən qadın xəstələrə, qadın pasiyentlərə bildirmək istəyir ki, nə qədər çox hərəkətli olsalar, öz yaşam stillərinə nə qədər çox diqqət etsələr, bütün tək bu xəstəlikdən yox, bütün xəstəliklərdən daha çox uzaq qala bilərlər. Əsas da postmenopazal dövrdə özlərinə maksimum diqqət edib 40-50 yaş arasında, gələcək yaşamlarında daha sağlam, yaxşı həyat tərzi sürə bilərlər. Təşəkkür edirik həkim və işlərinizdə sizə uğurlar arzulayırıq. Əziz tamaşaçılarımız, biz öncə sağlığın bu dəfəki sayında diz oynağının artrozundan danışdıq, yaradan səbəblərdən və müasir müalicə metodlarından danışdıq. Qeyd etdik, xəstəlik ağırlaşmasın deyə ilkin mərhələdə müdaxilə etmək lazımdır və həkimə müraciət etmək lazımdır. Hər birinizə can sağlığı arzulayıram. Növbəti verilişimizdə yeni mövzu ilə qarşınızda olacaq. Allaha əmanət olun.